Şeylə, mən bu dediklərimi kəsib eləmir. Mən Allahdan başqa heç kimdən qorxmam. Bu bələdiyyə hara baxır? İndi bu Araz müəllim təzə gəlib. Ənvər müəllim, mən gözümü 35 yaşım var. Yollar qara gündədir. Bələdiyyələrə baxmır yola. Nətər eləyək, necə eləyək? Ayıb da xeyir. Kənd yerdə şikayət biraz biz çıxaq, belə baxsınlar. Narazıdır əlbəttə kənd sakinləri. Molla gəlir, o molla bərəkət haqqı dəfələrlə bələdi, qovurlar onu bələdiyyədən. Gəlsin canlı danışsın. Qovurlar. Qurana and icraya can gedir. İcraya can gedir. Ona deyə dəlisən, pisiksən, qayıt ged evə, normal adamdır. Ya əlinə baxırlar, ya gözəlinə baxırlar. Heç kim, hərə öz kefində, öz aləmində. Uşaqlar onlayndan dərs keçirlər. Allahımız meqavayt vurmaqdan da biz çapılmışıq. Bir buradır ki, xanım paş kəndin çox küçələri belə. Bir iki dənə kim keçir ki, ora gəlir. Sizin məhəllədən kim keçir? Bəs burada yaşayanlar insan deyil. Mən 35 yaşım var, mən görməmişəm kətdə küçə əsfalt olsun. Bir iki dənə küçədir əsfalt. Salam hamınıza, təşəkkür edirəm bu işə ilə maraqlanmışsınız. Yəni ki, hər yan biz anı işə yaşanırıq, yaşayırıq. Qapıdan çıxırsan, maqazinə girmək olmur, çətinçilik, bu cürə. Ayaqqabı ayağından çıxar gedib gəlincə. Bax, bibimiz də belə bir qaloş kimi ayaqqabı geyinib ki, palçıqdan keçmək üçün. Qaloşla gəzərlər, məktəb uşaqları bu ayaqqabı... Həmçinin zibilli. Zibilliyi, zibillidir. Antisantariya. Aha, bəli, bəli. Şikayət eləyirlər, gedirlər. Baxan var, valla burada molla var. Neçə dəfələrlə gedir, şikayət eləyir. Əskəri var buranın. Hanı heç kim baxmır da. Bildiyim qədər iki şəhid verib bu qovuna. Bəli, bəli, kəndin iki şəhidi var əlbət kimi. Baxmalıdırlar, baxmırlar. Şikayət eləyirsən, gəlirdir, gedin cüvüzdən alın, təmizləyin. Bizlik deyil bu. Bizim texnikamız yoxdur. Biz sizə kömək eləyə bilmərik. Gedir də bələdiyyə oturub orada, biz bilmirik niyə baxır. Bax, imkanlı şəxsin belə bir ərazidə yaşamağı mümkündürmü, belə bir palçıqlı yerdə? Xeyr, gəlməz də xeyr. Necə yaşasın burada? Necə işə geçsin, gəlsin? Avtomobili var, dağlar cibindən daş alıb, qapısını düzəldib, oğlu əskərlikdən gəlib, qazıdır. Bu uşaqlar, bax, budur. O birisidir, o birisidir. Hamısı əskərdir uşaqlar, bax, burada yaşayan da əskərdir. Könüllü gedənlər. Öz ciblərindən, atası öz cibindən alıb, vəsaitindən alıb, qapısını bir təhər düzəldib ki, oğlunun maşını var. Qarabağda olub, təzəliklə qayıdıb Qarabağdan. Bəs bu zibilliyi orada bir yeşikdən, qabdan niyə görə gətirib? Hə, bəli, bəli, dəfələrlə, bu barədə dəfələrlə söhbət olunur. Pul yığılıb, bəli. Nə qədər pul ödəyirsiniz aylıq? Yox, deyib kimin niyə gücü satır elə bil. Bax, elə bir vəziyyətdə gəlib əhalidən, qobu sakinlərinin pul almağa dəyərmi? Dəyərmi, xanım? Valla dəyməz. Yəni bu qədər xəstəlikdir bu, hazır xəstəlik bütün yay o isti yol bütün iyi bu evlərə xanım. Nə bilirsən xəstəlik gəlir bu arxalar, gəlir onu bura. Yolumuza bax, günümüzə siz aramız, palçıq içində işələnir xanım. Belə yol olar. Hasada 4 dərəcə yaşayır. Məktəb yoxdur, biz çobalıyıq. Uşaqlar çobalayacaq, indi qışda. Qarda, məktəbə nə tərz gedəcəklər? Adı nədir oğlam? Zardır. Dəfələrlə şikayətçi olub, dəfələrlə. Qurana and olsa dəfələrlə. Qolu Quranlıdır, necə olur? Tökdülər yolun qırağına, heç kim təhlükə. Raya xalamızın 50 var evində, araba ilə. Bu yol araba ilə keçiləsi yoldur, əlil oradan keçə bilsin. Çox sürüm çəkir. Sürüm çəkir, bəli. Bizim yolumuza bax. Baba Mehdiyə baxın, bax, bax, əlildir. Bax. Çətinliklə, qışda uşaqlar kömək eləyir, keçirdir o. Allah haqqı oğlanlar kömək eləyirlər, keçirdirlər o buradan. Qucaqlarını alırlar, 2 nəfər, 3 nəfər. Bax, burada yaşayır, qobuda yaşayır. Əlil adam özü xanım özü, işitəmir bir şey, xeyçal adamadım. Salam qardaş. Salam, salam. Allah sənə səbir versin, deyirəm. Çox sağ ol, Allah razı olsun. Bax, bu nədir, belə, sən bu vəziyyətdə, bax, bu küçələrin vəziyyəti nədir, necə çıxırsan? Çətinliklə, çox çətinliklə, köməklə, məhlə damadın köməkliklə, sağ olsunlar, köməkliklər çıxardırlar. Həv almaq üçün çıxıram, o da ki... İstəyin nədir sənin, bir bax, buranın sakini kimi? Yolların düzəlməsi, yəni hamımızın rahatlığımız, yəni yolda rahat hərəkət eləməyimiz, xüsusən də bizim kimi xəstələr insanların, xəstə kimi insanların rahat sərbəst hərəkət eləməyi. Ümid eləyək ki, ən qısa zamanda, yeni ilin başlanğıcında bu yolun problemi tezliklə həll olunar deyirik. İnşallah, inşallah. Baxın, bizim bu məhəllədə bura bir şey bildən zaten tökən yoxdur. Buralar pis gündədir vəziyyətə. Kanalizasiyalar yığılmır. Vaxtı-vaxtında təmizlənmir. Öz şotumuza cəmaat eləyirik. Ünvanı qeyd eləyin. Ünvan Qobu qəsəbəsi, Cəfər Cəfvarlı küçəsi, yeni məhəllə. Adı Hüseynli məhəlləsi gedir.
İstəyiniz nədir? İstəyimiz odur ki, bura belə düz eləsinlər, təmizləsinlər bu yolları, kanalizasiyamızı yaratlasınlar. Bələdiyyə maaş verir olaraq, pul ayırıb. Baxmırlar, oranlara gəlib yığırlar kəndin ortaları. Bu hissiyə keçən yoxdur. Oradan bak, şor su çıxır. Şor su çıxır oradan. Dərman Qarabağa. Vallahi xanım kəskər göndərib Qarabağa. Bu nədir? Xanım gəlin siz də, gəlin. Telefon çəkilmir buraya. Nə düzdür? Nə yaşayırıq biz ki? Uşaqlar onlayndan dərs keçirlər. Allahımız megavayt vurmaqdan da biz çapılmışıq. O telefon xətti belə yoxdur burada. Qulaq aşağıdadır. Bir heyvanlar. Biz hansı əsrdə yaşayırıq axı? Sakinlər bu qədər narazıdır. Ay qurban olum sizə. Baxın da nəzarət eləyin. Bələdiyyə indiki bələdiyyə yox, köynə. İndi təzə gəlib. Bəli, saxtılar bax, torpaqlar yiyirlər. Adını bilirsinizmi bax o bələdiyyəni? Ənvər müəllimdir. Nə olar bu insanların səsinə səs verin. Mən sizdən xahiş edirəm. Bax burada yaşayan sakinlərdən xəstəsi var, qocası var, əlili var. Nə olar səslərinə səs versəniz? Burada kamazlarla gətirib daş, çıngıl daş tökmək olmazmı? Olar, eləmirlər, olar. İstəsələr eləyərlər. Olmasın, çıngıl daşı rahat. Bəli, niyə olmasın, daş olsun da. Bəyəm asfalt istəyirlər. Bu yaşayışda. Baxın da, xanım keçə bilmir, yol püskündədir. Bu yaşayışda, bu cür zirzibilin içində sağlam biz evlat böyük edə bilərik. Ya əlinə baxırlar, ya zəlinə baxırlar. Heç kim, hərə öz kefində, öz aləmində. WhatsApp-la, WhatsApp-la keçə biləcək. Müəllim yanına qoyuram, əlil yoldaşım var, uşağımın biligi var, amma ki imkanım yoxdur. Gələcəyin Azərbaycanın əsgəri. Vətəndaşı əsgəri. Bəli. Mən əlil yoldaşım yamanın əyninə versin, ya məktəbin. Bu xət çəkün, WhatsApp-la dərs keçmək olar, ay xanım. 10 manat pul yükləyirik, 2 dəqiqə içində. Burada görürəm uşaqların vəziyyəti, geyimləri bütün palçıq içində. Gələcəyin soldatları, əsgərləri baxın. Bax. Bax, o iqid əsgərlərimiz belə kasıb məhlələrdən, kasıb evlərdən çıxır ki, gedirlər ən sonda vətən uğrunda şəhid olurlar. Heç olmaz, ən azından bunu başa düşün. Bax, uşaqlar, istəyiniz nədir? Bax, yol çəkilsin, yoxsa telefon xətti, hansını istəyirsiniz? Məhləmizə yol çəksin, yolumuz düzəlsin. Hə. Neçənci sinifdə oxuyursunuz? 7-də. 8-də. 5-də. Adın nədir? Famil. Famil, bax üstün başın bu gündədir. Yollarımız xarabdır. Yollarımız xarabdır, palçı olar. Kənddən qırağa çıxanda belə gedirsən, yoxsa geyinib keçinirsən? Geyinirəm. Gedib aşağıda geyinirlər, ayaqqabın yardımı. Neçə aydır qalmışıq evdə, 190 da vermirlər, heç kim işləmir evdə. Bəlkə sizə düşmür? Hə? Düşür. Hə, düşür. Düşür. Bələdiyyədə də işə girmişdim məşğulluqdan. Xahiş eləmişdim, işə girmişdim. Ürəyimdə çat var özümün əskərdən, vayinlidən. Hə. Özüm ürəyimdə çat var. Dedi, yüngül işdir, məşğulluğa gir. Mən basırdılar ağır işə. Sonra özüm getdim, öz ərzəmi yazdım, sıxışdırdılar, çıxartdılar. İndi deyirlər, gedib icraya müraciət eləməklə. Öylə danışma, biz sizə işə götürəcəyik. Elə yalandan vəd verirlər, işə götürmürlər. Nə də 190 almamışın. Neçə aydır pandemiya, bir ildir. Bir ildir bizə bir köpük pul verməyiblər. Alladırlar bizi.